Akif Çovdarov, General-Mayor Milli Təhlükəsizlik Nazirliyinin energetika və nəqliyyat sahələrində təhlükəsizlik baş idarəsinin rəisi. O, cinayət məcəlləsinin vəzifə səlahiyyətlərindən sui-istifadə, rüşvət alma, qanunsuz azadlıqdan məhrum etmə kimi maddələr üzrə ittiham edilərək həbs olunub. Yerli media Çovdarovun adını ən müxtəlif qanunsuz əməllərdə hallandırır, o cümlədən gizli həbsxana saxlamaqda. Akif Çovdarov adı həbsindən əvvəl də mediada dəfələrlə çəkilib. Jurnalist Aqil Xəlil döyülməsində, daha sonra isə bıçaqlanmasında məhz Çovdarovu ittiham edirdi. Jurnalist Eynullah Fətullayev isə həbsində Çovdarov izini göstərirdi. Eynullah Fətullayev məhkəmədəki çıxışında bildirib ki, 2007-ci ildə öldürülən jurnalist İlmar Hüseynovun qətlini araşdırıb. Araşdırmalar onu Akif Çovdarov adlı bir şəxsin üzərinə gətirib. Bundan sonra Eynullah Fətullayevin özü hədəfə gəlib və həbs olunub. Həbs olunan vaxt onu dindirənlərdən biri ilə Akif Çovdarovun özü olub. Eynullah Fətullayev məhkəməyə deyib ki, Akif Çovdarov Elmar Hüseynovun ölümündə əli olduğunu inkar etməyib. Həm də əlavə edib ki, bunu öz başına etməyib. Təqribən 2007-ci ilin əvvəllərində mən Elmar Hüseynovun qətli ilə bağlı məlumatlar əldə etdim ki, orada MTV bir idarə rəisidir, bir Akif Çovdarov. Mən məlumat əldə etdim ki, bu insanın bu məsələdə iştirakı ola bilər. Araşdırmalara başladım və bir aydan sonra həbs olundum. Milli Təhlükəsizlik Nazirliyinin təhlükəsizliyində bu insanlar gəlib mənimlə görüşdülər. O mənə dedi ki, onu öldürmək yox, yandırmaq lazımdır, öbəsi. Bax, bu sözü mənə dedi. Sonra mənə dedi ki, biz axı bunu özümüzə görə etməmişik. Atamın sözünü öldür eləməmişik bunu. Yəni ki, sən məndən nə istəyirsən, əl çəkməndən. Deyirdi ki, ağzına gələni yazırdı, belə də olmalıydı. Я хочу, чтобы все увидели человека, который боролся за ихнюю же свободу. И теперь он лежит здесь с двумя пулями в сердце. Monitor jurnalının baş redaktoru Elmar Hüseynov 2005-ci ildə öz evinin qarşısında güllələnib. Ötən 10 ildə bu qətlin üstü açılmayıb. Elmar Hüseynovun yaxın dostu olmuş Şahbaz Xudoğlu düşünür ki, Akif Çovdarovun həbsi bu qətillə bağlı bəzi qaranlıq məqamları aydınlaşdıra bilər. Konkret mənə çətindir demək ki, hə, bu işin icrası bu işi təşkil edən Çovdarov. Amma Çovdarovun adı hallanıb, istintaq bunu təkrar bu məsələni yoxlamalıdır. Hətta o vaxt Türkiyədən gələn istintaq təhqiqat qrupu da o vaxt biz sorğuya əsasən bizə cavab verdi ki, biz bu əslində bu işin üstünü açmışıq. Yəni bəllidir, artıq cinayətkarlar ortalıqdadır. Amma Milli Təhlükəsizlik Nazirliyi bu işi nəzarətə götürdü və heç bir hansısa bir inkişaf bu işin inkişafında hər hansı bir yəni tendensiya olmadı. Akif Çovdarov MTN işi üzrə həbs olunan azı 10 nəfərdən biridir. Milli Təhlükəsizlik Naziri Eldar Mahmudov oktyabrın 17-sində tutduğu vəzifədən azad olunub. Bundan bir gün sonra cinayət işi başlanıb. İlk olaraq MTN-in 7 əməkdaşı həbs olunub. Bundan başqa MTN-in işinin əhatəsi genişlənərək Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə qədər çatıb. Həbslərin daha da artacağı ehtimal olunur.